Yoksa Ermenistan'ın prezidentiyle görüşmeli ki biz gelip derdimizi buna diyelim. Bize bu Ramil'e sen derdimize şerri olmalı da. Kanalımıza Ucar rayon sakini 1-ci qrup Qarabağ qalası Famil Babayev müraciət edərək deyir ki, Ucar rayon deputatı Ramil Həsənlinin qəbuluna düşə bilmədiyini, deputatın nə şəhid ailələrini, nə də ki qazilərə qəbul etmədiyini, onların problemlərinə şərik olmadığını deyir. Şikayətçi ölkə başçısı İlham Əliyevə və aidiyyatı yerlərə müraciət edərək Ucar rayonunun deputatı Ramil Həsənli barəsində tədbir görülməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. Mən Ucar rayon sakini, Babay Famil Cümüşdoğlu, 1-ci qrup Qarabağ əliyəm. Özüm Azərbaycan uğrunda döyüşlərdə iştirak etmişəm, qazi olmuşam, dərdlərlə beynimdən apres olmuşam, bir tərəfim işləməyib. Mən Ucar rayonunda Anadan Ucar rayonunda olmuşam. Ucar rayonunda çox deputatlar görmüşəm. Bugünkü günü mən bu Ucar rayon deputatını görüb Ramil Həsənliyin özüm utanam. Ki Allah Elton Məmmədovun nədəsinə rəhmət eləsin. Səttar Səfərovun önərlərini rəhmət eləsin. Bunların yanına gidəndə, bunlarla görüşmək istəyəndə bir kəlmə sözləm qəbul edirdilər, sözlü dərdim deyirdim. Az olsa kömək deyirdilər. Nəsəl yoluna, işimi yoluna qoyurdular. Söhbət odur ki, maddi kömək eləsinlər. Mənəvi tərəfdən sənə dəstək olurdular, idi adama bəsir deyirdi. Ama bu günlərin Ramil Həsənli heç nəinki kömək eləmək, heç hətta qəbul belə eləmir insanın. Üç gündür ben buna zəng eləməkdən yorulmuşam. Elə gündə deyir ki, elə bugün görürsüyü, sabah görürsüyü, bugün görürsüyü, sabah görürsüyü, hətta bir ayın 8-ci zəfər günüdür. Zəng eləmişəm, yenə deyir ki, mən Şamaxı deyəm, Ucardan çıxmışam. Başa bax görüşəlik. Mən bilmək istəyirəm, biz Ucarın deputatı ilə görüşməyib, dərdimizi ona deməyib, gib Şamaxın deputatı ilə görüşməliyik, Beydəqanın deputatı ilə görüşməliyik, Ağdamın deputatı ilə görüşməliyik, yoxsa Amerikan deputatı ilə görüşməliyik, yoxsa Ermənistanın prezidenti ilə görüşməliyik ki, biz gələk dərdimizi buna deyək. Bizə bu Ramil Həsənli dərdimizə şərik olmalıdır, dəstək olmalıdır. Biz kimə gidək dərdimizi deyək? Mən şəxsən bu sualımı bizim Azərbaycanın prezidenti İlham Əliyev cənablarına verirəm ki, xahiş edirəm, belə bir deputatı qoymuşsunuz Ucara. Bu heç özün tanımayan oğlan gəlib bir ilə Ucara deputat işləyir. Amma hansısa biz şəhid ailəsinin hətta işinə sözünü eşitməyir. Ola da bizdən ötəyə gedib şəhid olub, da bu Azərbaycan ötəyə gedib şəhid olub. Bir şəhidin sözünü eşitməyən, şəhid atasının sözünü eşitməyən, şəhid qardaşının sözünü eşitməyən, bugün gəlib qazinin sözünü eşitəcək. Mən xahiş edirəm bizim xanımımızdan, bizim prezidentimizdən, xahiş edirəm bizim Milli Məclisin sədrindən ki, bu haqda bir ölçü görsünlər, bizim belə bir deputata ehtiyacımız yoxdur. Qoyurlar bu rayona bir gönlü deputat qoysunlar, bir xalqın sözünü eşitər. Xalq pis vəziyyətdədir, Ucara gəlir yalana şəkil çəkdirir, çıxıb gedir. Ayrı bir şeyə bu Ucarda heç bir kəsə yaramır, yalandan gəzir.